Daha bir məktəb faciəsi yaşandı. Bu dəfə Florida ştatında. Bu, bizim məktəblərimizdə baş verməməli hadisələrdəndir. Ancaq biz yenidən bu cür faciə ilə qarşılaşırıq. Ölkənin digər tərəfindəki məktəbin rəsmiləri bildiriblər ki, onlar belə bir şeyin yenidən baş verməməsi üçün öz hazırlıqlarına başlasalar da, onların vətəndaşların da köməyinə ehtiyacları var. Valideynlər gərək uşaqlarına gündəlik olaraq nəzarət etsinlər. Onlarla danışıb, onların sosial mediyadakı aktivliklərini izləsinlər. Çox zaman belə hadisənin olacağına dair xəbərdarlıqlar olur. Məktəbdə baş verən faciələrdən də gördüyümüz kimi bizim qəribə hesab etdiyimiz, hamının ondan qorxduğu, heç kimlə münasibəti olmayan insanlar depressiv olmağa daha çox meyilli olurlar. Ancaq bu cür faciələrin baş verməsinə səbəb həm də video oyunlar və asan şəkildə silaha sahib ola bilməkdir. Amerikanın kütləvi qətliamlarında güclü silahların istifadəsi çoxalıb. Dünyanın digər ölkələrində hadisələrin ölümcüllüyünü bu cür faciələ hala gətirəcək hərbi silahların satışı yoxdur. Astor'un sözlərinə görə qəzəb və izolyasiya kimi narahatlıq yarada biləcək əlamətlərə diqqət etmək lazımdır. Məktəb silahlara marağı olan insanlara qarşı qanunların icazə verdiyi şəkildə hər şey etməyə çalışır. Ancaq heç kəs intihara meyilli və cinayətə meyilli şəxsin bu qədər rahat silah əldə etməsinin qarşısını almır. Ekspertlər hüquq mühafizə orqanları, psixi sağlamlıq mütəxəssisləri, valideynlər və tələbələr arasında əməkdaşlığın uğurlu nəticələr verə biləcəyini söyləyirlər. Biz gərək münasibətlərə, sədaqətə və birliyə inam nümayiş etdirək. İctimaiyyət arasında çox yayılmasa da bəzi faciələrin qarşısı uğurlu şəkildə alınır. Buna baxmayaraq, əldən qaçmış bəzi imkanlar da var. Federal Tədqiqatlar Bürosundan verilən məlumata görə, Floridada silahlı hücum keçirən şəxsin təhlükəli olması barədə yanvar ayının 5-də məlumat əldə olunsa da, bu məlumat sona qədər araşdırılmayıb.